Xəbərlər bu qədər. İndi isə canlı bağlantımız var. Canlı bağlantıda ailə biznesinə asan dəstək layihəsi, yəni ABAD-ın fəaliyyəti haqqında danışacağıq. ABAD-ın nümayəndəsi Turanə Qasımova suallarımızı cavablandıracaq. Turanə xanım, salam, hər vaxtınız xeyir olsun. Salam, hər vaxtınız xeyir olsun, Günel xanım, təşəkkür edirəm. Turanə xanım, ABAD-çıların hazırda sayı və ABAD-la bağlı statistik göstəricilər necədir? Bax, bu sual ətrafında söhbətimizə başlayaq. Təşəkkür edirəm Günel xanım. İlk öncə ondan başlayayım ki, ilk dəfə ABAD haqqında məlumat əldə edən şəxslərin diqqəti üçün nəzərinə çatdırmaq istərdim ki, ABAD publik hüquqi şəxs 23 sentyabr 2016-cı il tarixində Cənab Prezidentin fərmanına əsasən yaradılıb və Azərbaycanda kiçik və orta sahibkarlığa dəstək göstərməkdir məqsəd. Fəaliyyətə başladığı gündən etibarən, yəni bugünə kimi, yəni 2016-cı il tarixindən 2018-ci ilin sonuna dək olan statistik məlumatı diqqətinizə çatdırmaq istəyərdim ki, hal-hazırda 327 ABAD-çı ailəsi bizimlə fəaliyyət göstərir birbaşa olaraq və eyni zamanda da onu qeyd edim ki, ABAD-çılarımız iki istiqamət üzrə fəaliyyət göstərirlər, dekorativ təbii xal sənəkarlığı üzrə və qida məhsullarının istehsalı sahəsi üzrə. Və çox maraqlı fakt odur ki, ABAD ilk olaraq pilot layihəsi çərçivəsində fəaliyyətə başlayanda bizimlə sadəcə 7 ailə birgə başlamışdı və onlar da sırf qida istehsalının fəaliyyəti ilə məşğul idilər. Amma hal-hazırda qida sahəsi üzrə fəaliyyət göstərən ABAD-çılarımızın da məlumatını diqqətinizə çatdırmaq istərdim ki, 47 ailə sırf qida məhsullarının istehsalına məşğuldurlar. 279 ABAD-çı ailə isə sırf Azərbaycanın milli mədəniyyətinin təbliğində fəal iştirak edən ABAD-çı ailələrimizin statistikasıdır. Qeyd edim ki, gender göstəriciləri də bizdə əlbəttə ki, maraqlı bir nəticə təqdim edir özü ilə. 195 xanımdır və 119-u isə kişidir. Və onu da qeyd edim ki, ABAD-ın illik fəaliyyəti ərzində ümumi dövriyyəsi artıq 1 milyonu ötüb və 2017-ci il ilə müqayisədə isə 2,7 dəfə artıbdır. Bu dövriyyənin 77% isə ABAD-çılarımızın bank hesabına köçürülür. Yəni, məlum məsələlərdir ki, ABAD-çılarımızın məhsulları ABAD satış mərkəzləri, etnobutikləri vasitəsilə satışa çıxarılır və satışdan gələn məbləğ hər bir ABAD-çının öz şəxsi kart bank hesabına köçürülür aylıq maaş olaraq. Təşəkkür edirəm Turanə xanım. Bəs yeni fəaliyyətə başlamış ABAD mərkəzləri barədə nə kimi məlumat verə bilərsiniz? Qeyd edim ki, ABAD-ın baş ofisi ilə yanaşı və öncəki sualınızda da cavab olaraq qeyd elədim ki, ABAD-ın etnobutiklər, yəni satış mərkəzləri də fəaliyyət göstərir. Bunlarla yanaşı ABAD regional mərkəzləri də regionlarımızda fəaliyyət göstərir. Bu il ərzində İmişli Asan Həyat Kompleksi və Şəki Asan Həyat Kompleksi çərçivələrində yeni regional mərkəzlərimiz fəaliyyətə başladı. Ondan öncə isə məlum olduğu kimi Masallı, Balakən və Quba regionlarında fəaliyyət göstərdirdi regional mərkəzlərimiz. Hal-hazırda isə regional mərkəzlərimizin sayı 5-dir. Regional mərkəzlərimizin fəaliyyət məqsədləri ondan ibarətdir ki, həmin regionlarda yaşayan ətraf regionların sakinlərinə öz qapılarını açır, onların müraciətlərini cavablandırır, onların suallarını cavablandırır, eyni zamanda da ki, lazımi xidmətləri göstərməkdir. Qeyd edim ki, digər yeni maraqlı layihələrimiz də əlbəttə ki, start götürdü bu 2018-ci ilin son aylarına yaxın. Onlardan biri də Quba ABAD Factory istehsalat kompleksidir və onun həyətində yerləşən Quba Gastro Village kompleksidir ki, Quba ABAD Factory sırf 5 istehsalat kompleksi üzrə fəaliyyət göstərən Qubadan olan sakinlərə öz qapılarını açıb və onları dəstəkləyir. Həmin kompleks, adı çəkilən kompleks müasir texnoloji avadanlıqlarla təchiz olunubdur və Gastro Village-də həmçinin 5 food truck və yaxud da ki, mobil qoşqular vasitəsi ilə qida məhsulları istehsal olunub ki, bu da əlbəttə ki, yerli sakinlər üçün böyük bir marağa səbəb olunubdur. Digər böyük və daha çox marağa səbəb olan layihələrimizdən biri də Şəki Keramika və Tədqiqat Sənət Mərkəzinin fəaliyyətə başlamasıdır ki, bunun davamı olaraq artıq Bakı şəhərinin qəsəbəsi Nardaranda da növbəti Şəki Keramika Mərkəzinin fəaliyyət göstərməsi 2019-cu ildən etibarən artıq nəzərdə tutulub. Turanə xanım, bildiyimə görə ümumiyyətlə fəaliyyət planlarınız genişdir. Bəs 2019-cu ilə dair fəaliyyət planlarınız haqqında nə deyə bilərsiniz bizə?
Əlbəttə ki, planlarımız olduqca genişdir, çünki yeni hər il olduğu kimi, yəni ABAD əslində böyük bir qurum da deyil, bizim 2,5 yaşımız var, hətta 2 yaşımız yeni oldu 23 sentyabr tarixində. Yeni regional mərkəzlərimizin açılışı, yeni etnik butiklərimizin açılışı nəzərdə tutulub və qeyd etdiyim kimi növbəti Şəki Keramika mərkəzinin davamı olaraq Nardaran Keramika mərkəzinin də artıq fəaliyyətə başlanması nəzərdə tutulub. Eyni zamanda fəaliyyətə başlanmış Şəki Keramika mərkəzində müxtəlif beynəlxalq simpoziumların, tədbirlərin keçirilməsi nəzərdə tutulub və ümumiyyətli fəaliyyətin genişləndirilməsi, qeyd etdiyim kimi dekorativ tətbiq xas sənətkarlığı üzrə və qida məhsullarının istisalı sahəsi üzrə abadçılarımız fəaliyyət göstərir və ümumiyyətlə fəaliyyət istiqamətlərinin genişləndirilməsi əsas prioritet məqamlardan biridir və əlbəttə ki, abad məhsullarının, abadçılarımızın istisal etdikləri məhsullar, Made in Azərbaycan məhsullarının xaricə ixracıdır, əsas prioritet və mühüm məqsədlərimizin episentrında dayanan məqamlardan biridir. Təşəkkür edirəm Turanə xanım. Biz sizinlə növbəti saatlarda növbəti buraxılışlarımızda yenidən görüşəcəyik. Təşəkkürlər və bir daha xatırladım ki, hal-hazırda bizimlə canlı bağlantıda Turanə xanım Qasımova idi və Turanə xanım Asan Dəstək layihəsi, yəni ABAD-ın fəaliyyəti haqqında bizə ətraflı məlumat verdi.